29-cu günün duası. Allahım, məni bu ayda rəhmətinə bürü. Mənə müvəffəqiyyət və özünü günahdan qorumaq xisləti ver. Qəlbimi töhmət zülmətlərindən təmizlə. Ey mömin bəndələrinə rəhimli olan. Bismillahirrahmanirrahim. La havle ve la kuvvete illa billahil aliyyil azim. Rabbi şrahli sadri ve yessirli emri ve hlul uqdeten min lisani yefqahu qavli. Allahümme gashini fihi bir rahme. Varzuqni fihi tevfiqe vel isme. Ve tehhir kalbi min gayahibit tuhame. Ya rehimen bi'ibadihil mu'minin. Amin. Ya Rabbel alemin. Allah'ın salamı olsun siz, əziz, dəyərli, möhtərəm, bizi izləyən dəyərli izləyicilərimizə. Allahdan diləyək bu rəhmət, bərəkət, məğfirətlə dolu olan mübarək Ramazan ayının büsbütün savab və fəzilətlərindən faydalanmağı, bəhrə aparmağı hər birimizə nəsib eləsin. Rəhman və rəhim olan, cəlal və cəmal sahibi olan Rəbbimizə sonsuz həmdlər, sənalar olsun ki, bir daha bu mübarək ayın yeni bir günündə sizinlə bir arada olmağı bizə nəsib etmiş. İnanın, biz bu günlərimizin, bu anlarımızın şükrünü Rəbbimizə istəsək də belə layiqincə istədiyi şəkildə qaytara bilmərik. Yalnız Allahım, bu neymətlərin qarşılığında sənə şükrümdən aciz olduğumu etiraf edirəm deyə söyləyə bilərik. Bəli, möhtərəm izləyicilərimiz, artıq biz mübarək Ramazan ayının 29-cu gününə, son günlərinə gəlib çatdıq və bu günlərə bizi gətirib çatdıran Allahımıza sonsuz, bir daha sonsuz həmd sənalar olsun. Ənənəmizə sadiq qalaraq duanın şərhinə, izahına keçməzdən öncə günün duasının qısaca tərcüməsinə, mənasına nəzər yetirək və izahına keçid alaq. Oruc olan şəxs, oruc tutan şəxs günə belə bir möhtəşəm bir duala başlayır. Allahümme gashini fihi bir rahmə. Ey mənim Allahım, bugün məni öz rəhmətinlə əhatə et. Yəni, büsbütün sənin rəhmətin mənim halıma, vücuduma şamil olsun deyə. Varzuqni fihi tevfiqə vəl ismə. Allahım, bugün mənə uğur və paklıq nəsib et, ismət nəsib et. Və təhhir qəlbi min qayahibit tuhəmə. Allahım, bugün mənim qəlbimi şübhəli işlərdən və töhmətli əməllərdən pak et. Ya rəhimən bi'ibadihil mu'minin. Ey mömin bəndələrinə rəhimli olan Allah. Amin. Ya Rəbbəl alemin. Möhtərəm müsəlmanlar, günümüzə belə bir möhtəşəm duala başlayırıq ki, Allahım, bugün məni öz rəhmətinlə əhatə et. Yəni, büsbütün bugün sənin rəhmətindən faydalanan bəndələrin cərgəsində, onların sırasında mən də yer alım. Uca Rəbbimizin 100 rəhməti var. O rəhmətin birini bu dünyaya bəxş edib, 99'unu ise ahirete saxlayıb. Baxın, əziz bizi izləyənlər, atanın oğla məhəbbəti, ananın övlada məhəbbəti, qarşılıqlı məhəbbət, dostun dosta, xanımın rəfiqəsinin bir-birinə, büsbütün bu dünyada gördüyüm bu gözəlliklər ki var, bu gözəlliklərin hamısı Allahın bir rəhmətinin nəticəsindədir. İmam Cəfər Sadiq əleyhissalam hədislərdə varımızda buyurur, Allahın 100 rəhməti var, o 100 rəhmətdən birini bu dünyaya bəxş eləyib. Büsbütün gördüyümüz bütün gözəlliklər hamısı Rəhman və Rəhim olan Allahın o rəhmətinin bir faizidir. İndi bir təsəvvür edək, bir düşünək, əgər 99 rəhmət olan yerdə necə bir gözəllik olar?
Ona görə oruç tutan şəxs bu gün Allahdan istəyir ki, Allahım, bu gün mənə öz rəhmətini aid et. Doğrudan da Allah mehriban və bağışlayandır. Bizim çox mərhəmətli Allahımız var və çalışmalıyıq ki, Allahın yolunda yarışaq, bir-birimizi bu yaxşı işdə keçməyə çalışaq. Çox əfsuslar olsun, bəzən insanlar dünya işlərində bir-biri ilə rəqabət aparır, yarışa qatılır. Məsələn, qonşu maşın alıbsa, gecəyi gündüzüyə qatıb, yuxun ərşə çəkilir, istəyirsən ondan daha yaxşısını alasan. Biri, məsələn, bir uğur əldə eləyəndə çalışırsan, onu üstəliyəsən, qabağa keçəsən. Nədən xeyir işlərdə yarışmayaq? Nədən ayət-i şərifədə ki, وَاسْتَبِقُوا بِالْخَيْرَاتِ وَسَارِعُوا إِلَى مَغْفِرَةٍ مِّنْ رَبِّكُمْ Xeyir işlərdə yarışın və Rəbbiniz tərəfindən özünüzü bağışlatmağa tələsin. Görək, biz bu işlərdə özümüzü bağışlatmağa tələsirikmi? Tövbə qapısı, Allahın rəhməti bizim alımıza aid olduğu bir halda biz bəzən könüllü olaraq açıq qapını üzümüzə bağlayırıq. Əgər evində oturduğun halda sənə zəng gəlsə ki, dur gəl filan məbləğ filan bir yerdə sənə təqdim ediləcək deyə, sən yorğun da olsan, yuxun da gəlsə, dərhal əynini geyinib həmin ünvana yollanırsan. Amma Allah hər gün səni tövbə qapısına dəvət edir. Rəbbim, məndən bağışlanmağını dilə, mən bağışlayayım dediyi halda biz dünya işlərində daha güclü, daha qüvvətli, amma axirət işlərinə gəldikdəsə çox süs və tənbəl oluruq. Ona görə günün duasında bu ayət-i şərifə keçir ki, Allahümmə qəşşini fihi bər-rəhmə. Allahım, bu gün məni öz rəhmətinlə əhatə et. Büsbütün etdiyim işlərdə, danışdığım sözlərdə mənim halıma sənin rəhmətin şamil olsun. Varzuqni fihi tevfiqə vəl-ismə. Ey mənim Allahım, bu gün mənə uğur və paklıq nəsib et. Bəli, işlərdə müvəffəq olmaq, uğur əldə etmək və saf, təmiz, pak bir ruhiyyə sahib olmaq Allahın insana bir lütfüdür. Bəli, günümüzdə də Allahım, işlərimdə mənə uğur və mənə paklıq nəsib et deyə. Və duanın 3-cü hissəsində وَتَحْهِرْ قَلْبِي مِنْ غَيَاهِبِ التُّهَمَةِ. Ey mənim Allahım, bu gün mənim qəlbimi şübhəli və töhmətli əməllərdən pak et. وَتَحْهِرْ قَلْبِي. Allahım, mənim qəlbimi şübhəli işlərdən, fikirlərdən təmizlə, pak et. Bəzən görürsən, insan oturur, başqasının haqqında bilmədiyi fikirləri düşünərək və onun haqqında olmayan sözləri danışır. Yalan deyir, böhtan atır və oruç tutan şəxs hətta oruç halında fikirlərində belə xətaya, nöqsana, günaha varmasın deyə Allahdan istəyir ki, Allahım, bugün bütün rəhmətini mənim halıma şamil et və məni bütün o çirkinliklərdən, pisliklərdən pak et və şübhəli fikirlərdən mənim qəlbimi, zehnimi pak et. Ya rəufən bi'ibadihil mu'minin. Ey ona inanan bəndələrinə mehriban olan, mərhəmətli olan Allahım. Amin. Ya Rəbbəl aləmin. İlahi, bu rəhmət, bərəkət ayında büsbütün etdiyimiz duaları bizdən ali dərəcədə qəbul elə.